En önemli yerlerden birini tutan Elnur Hasan. Hem istiyordum hem de biraz tereddüt edirdim. O benim dostlarımdandır. İnsanları belki de hansısa sözlerim, suallarım kıcıklandıracak. Eminim ki zövk aldınız, eminim ki yüreğiniz oldu. İnanın, insanlar her şeyi güzel başa düşecekler. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. MTV Azərbaycan söhbətsiz və bu həftədə biz sizin qarşınızdayıq. Bu həftə elə bir qonaqlardandır ki, onlar mənim dostlarımdandır və elə bir qonağın bir neçəsi olub və həmçinin də bu insan o siyahıdadır. Amma bütün bunlarla yanaşı o Azərbaycan dəb stil sahəsində Azərbaycanda çox önəmli yerlərdən birini tutan, ən önəmli yerlərdən birini tutan Elnur Həsənov. Nəhayət. Nəhayət. Necəsən? Yaxşı, sən necəsən? Sağ ol. Elnuru mən illərdir tanıyıram və Elnurun da bu sahəyə gəlməsi həmçinin mənim də gözümün qabağında olub. Amma Elnur əvvəl-əvvəl televiziya, əvvəl-əvvəl prodüserlik və bu sahəyə belə yavaş-yavaş başladı. Nə mənada? Yəni, biraz çəkinərək başladı, biraz ehtiyatla başladı, biraz hər kəsə deməyərəkdən başladı. Hə, sanırsın. Sən demək olar ki, o uşaqlığımız bir-birimizin gözünün qabağında olduğuna görə, yəni sən bu şeyləri tam olaraq bilirsən. Mən bu işə başlayan dönəmdə bu işdə oğlan stilistlər çox az idi və yaxşı qarşılanmırdı. Qarşılanmadığı üçün də təbii ki, ailə, evdəkilər, yəni ki, istəmirdilər bu stil sahəsinə yönlənəm. Və mən hər şey məqsədli şəkildə özüm yavaş-yavaş başlayaraqdan, necə deyim, fikirləşdim ki, institutun hansı bölümünə mən qəbul olsam, mənə daha çox yaxın olacaq bu televiziya geyim. Fikirləşdim jurnalistika fakültəsinə qəbul oldum, televiziya işə daxil oldum, televiziyada ətrafıma dostlar yığdım, tanınmış insanlar yığdım və yavaş-yavaş mən artıq öz işimi sakit-sakit hamıya deyərəkdən, öz yaxınlarıma, öz tanışlarıma deyərəkdən mən bu işə başladım. Amma Elnurun bir televiziya keçmişi var. Oo, Elnurun bir prodüserlik keçmişi var. Təbii ki. Bunlar da Elnurun gördüyü, bildiyi və bacardığı işlərdəndir. İlk gəldiyim televiziya, bilirsən hansı televiziya, Azərbaycan kanalı. Ora gəldim, heç vaxta çəkinmirəm, xəbərlər departamentində işə düzəldim, tək ki, iş olsun deyə, televiziya qəbul olsun deyə və mən ora işə düzəldim, titr operatoru kimi düzəldim və 8 aydan sonra şov bölümündə, musiqi departamentdə artıq efir prodüseruğu yeri boş olduğuna görə və məni ora aparıcı Zaur və Zümrüt. Zümrüt səhər verilişində idi və onlara lazım idi ki, bir prodüser səhər verilişində və mən artıq musiqili departamentə keçdim və ondan sonra yavaş-yavaş başladım bu musiqili departamentdə prodüser, efir prodüseru, sonra isə verilişlərin prodüseru vəzifəsində çalışmağa və o ərəfədə də artıq mən bu işi, çünki uşaqlıqdan həvəsim vardı çəkməyə bilirsən, çəkmək, rənglər, bu mənim içimdə oldu və yavaş-yavaş bu, necə deyim, içimdəki rəngləri başladım makyajda, rəngli geyimlərdə göstərməyə. Sənin efirdə ilk makyaj elədiyin adam Vüsalə Kərimov olub. İlk efirə bəzədiyim adam Vüsalə Kərimov olub, onun da tarixçəsi var. Demək, Xəbərlər Departamentinin qrimioru çıxıb getmişdi, bir də gördüm ki, bilirsən, atəndə 8-ci mələtə bir dənə, mən də onda titr operat edim, bir də gördüm ki, bir dənə səs yayılıb, çıxdım, dedim, Salih, nə olur, deyir ki, bəs qrimor işdən çıxıb, artıq gəlməyim, bəs mən nə eləyəcəm, mən sakitcə yavaş, çünki bu işi təsə-təsə örgəmişdim, yavaş-yavaş gəlməyim ki, olar, mən sənə makyaj edeyim, mən bunu örgəmişəm, bəs saçımı da mən eləyərəm, dedi, eləyə bacararsan, dedim, sən eləyim, sən baxarsan.
Efirdən, efirdə elədim. Dedim, amma heç kəs bilməsin, ha, bax bu məsələni. Sağ olsun Vüsalədə. Düşən kimi departamentin direktoru qayıt dedi ki, Vüsalə, bir makyaj, efirdə tam fərqli görsənirdi, makyaj, saç. O da deyir ki, hə, yaxşı, bir gün səhər tezindən rəhbərlik, lap yuxarı rəhbərlik mənə çağırır. Mən deyim ki, ayla görə, efirdə neynəmişəm mənə rəhbərlik çağırır. Artıq Vüsalə uşaq xəbəri çatdırıb. Hətta tapşırmış, amma Vüsalə heç kəsə demə. Çatdırıb. Girdim otağa, bəs belə elə, yəni biz eşitdik ki, sən bu işə verir, mən oca şokda bu vəziyyətdə oturmuşam. Bundan sonra sən iki işi icra eləyəcəksən və mən başladım orada həm Glimor tapılana qədər mən onların o makyajlarını etdim, həm də ki, prodüsörlüyü davam elətdirdim. Elnur gəldi elə bir mövqəyə çatdı ki, Elnurun öz şəxsi adı, adı brand və öz şəxsi məkanı şəhərdəki ən önəmli yerlərdən birində. Amma sən bayaq bu söz dedin ki, sən başlayanda az idi. Mən başlayanda az idi. İndi yetəri qədər çoxdular. Hətta bir nəfər idi, Anar Məlik və digər Anar isə yeni-yeni başlamışdı. Mən danışıram 2003-cü illərdə. Təbii ki, hər bir sahədə yaxşı var və pis var. Əsas odur ki, ümumiyyətlə, yaxşı da pis də, hamısı pul qazanır. Elnurun ətrafı da onun üçün çox önəmli bir dəstəkdir və bu dəstəkdən biri də ən böyük rüyadır. Bir də onu deyim ki, mən bilirsiniz ki, həm də eskizlər çəkirəm və mənim ilk geyindirdiyim müğənni də 2007 yoxsa 2008 Röyanın Qovşanlar klipində Röyan kostyumlarını mən hazırlamışdım və hətta Röyanın qrupu var idi, Kapriz qrupu Nailə Mirməmmətli ilə bir yerdə, hətta o qrupun geyimlərinə qədər mən hazırlamışdım. Mən Röyanı artıq neçə ildir tanıydım. Özə mən bu işə başlayanda sosial şəbəkələr yox idi. Yox idi. Bu işdə mənim dostlarım sağ olsun, yaxşı bir formada. Vüsalə Kərimovadan sonra Vüsalə Əlizadə, Xalq Ulduzunda Aybən Saşımova, Xalq Ulduzunda jüridə otura-otura makyaj eləmişəm, işlədiyim. Bəs yavaş-yavaş və ətrafımda hər zaman yaxşı dostlar olub Zamiq, Röya və bu günlərdə önəmli, ölkənin əsas önəmli müğənnilərdən biri mənimlə çalışır. Elnurun əslində qardaşı, böyük qardaşı, mənim eyni gündə bizim ad günümüz Mən təsadüfən biz bunu öyrənmişdik. Çox zəhmli, bu sahəyə aidiyyatı olmayan, çox ağır mən tanış olmuşam, xarakterli bir adamdır. Və Elnurun ən çox çəkindiyi adam da bu sahəyə gələndə... Çəkindiyi deyəndə ki... O! Yox, çəkindiyi deyəndə ki, sadəcə olaraq bir sənəcə hörmət var. Atdığın hər addıma fikir verməlisən. Bu sahə elə bir sahədir ki, bu sahədə sənin adıba hər cür ləkə, hər cür nə olursa... Mən hər zaman demişəm, istəyirsən, nə olursansa ol, fərqi yoxdur. Amma ictimaiyyətə və yaxud da kənarındakı, ətrafındakı dostlara zərər vermirsənsə, o sənə artıq şəxsi işindir. Və atdığın hər bir addıma fikir verəndə və artıq insanlar sənə güvənməyə başlayanda və artıq o bir vaxtlar sənə icazə verməyənlər və yaxud da digərlər icazə verməyən artıq sənə etibarı qazan və deyir ki, sən bu işdə rahat çalışabilirsin. Özümü sübut edirsən, ən azından. Mən də çalışdım ki, özümü sübut edəm və sübut etdikdən sonra artıq mənim üçün də əslində, mən başlasaydım, məndə hər zaman yaşıl ışıq idi, mən özümə qırmızı işıq qoyum və o etapı keçəndən sonra mənim üçün daha rahat yaşıl ışıq oldu. Sən Röya ilə işləyirsən, uzun illərdən bəridir və sizin aranızda heç bir təmanna yoxdur. Röya ilə sən dostluq eləyirsən, ailəvi, yaxın, şəxsi. Amma bir iş olaraq Röya ilə işləmək çətindir. Təbii ki. Təbii ki, ölkənin əsas ulduzlarından biridir və sən məsuliyyət daşıyırsan bir ulduzdan işləyəndə. Və bugün Elnurun ətrafında ad çəkəcəm, özünüz başa düşəcəksiniz. Zülfiyyə Xanbabayeva, Brilliant Dadaşova, Röya, Zəvdəl Əkbərzadə, Nəzəkət Teymurova, Lalə Məmmədova. Yəni, bu, mən hələ adlarını dediklərimdir və demədiklərimdə var. Yəni, baxırsan ki, Yetərincə. Yəni, bunlar hərəsi özü bir qüvvədir, hərəsi özü bir gücdür. Ayrı-ayrılıqda və söhbət aparıcılardan da gedirsə, həmçinin orada da Elnurun makyaj eləmədiyi və işləmədiyi adam yoxdur. Hamı, məsələ kiməsə makyaj elətdirməkdə deyil. Məsələ ikinci dəfə həmin adamın yanına qayıtmaqdır. Əgər bir insan sənin yanına ikinci dəfə qayıdırsa, üçüncü dəfə, beşinci dəfə qayıdırsa, deməli nəsə var? Səncə sənin o fərqliliyin nədir? Biraz belə çətin, mənim üçün çətin oldu. Mən hər zaman deyirəm ki,
sən tanınmış adam ola bilərsən, sən tanınmış insanlarla işləyə bilərsən. Əgər sən bu tanınmışlığı insanlara qarşı istifadə edib özünü yuxarıdan aparacaqsansa, təbii ki, insanları da sıxacaqsan. Təbii ki, öz əziyyətim, öz etdiyim işin sayəsində, amma onların dəstəyi ilə mən bu günlər bu yerlərə gəlib və məşhur olub Elnur Həsənov olmuşam. Sizdən qabaqçılara getsək, Nigar İbrahimova var. Ölkənin əsas vizajlarından, yəni ki, ilk ruh olub və Nigar İbrahimova olub. Və mən də o ikinci xanımın adını da deyəcəkdim. Mən onunla şəxsi tanışdım, yoxdur. Sosial şəbəkələrdə görmüşəm və çox xoşuma gəlir bu xanımın tərzi, abu-havası, ümumiyyətlə özünü təqdim eləməsi. Nigar xanım da heç də, yəni o da bəlli məsələdir. Ondan sonra gələndə, məsəl üçün, var tanıdığımız adamlar, məsəl üçün, Şəfəq. Şəfəq var, bəli. Hə, səhv eləmirəm. Hə, düzdür. Amma o Şəfəq xanım elə bil ki, biraz hamıdan kənardadır. Yəni, mən onu belə qarışan, onu belə ümumiyyətlə tədbirlərdə çox görməmişəm, toylarda çox görməmişəm, show business toylarında, ümumiyyətlə kiminsə bir xoş günündə də mən görməmişəm, bəlkə də var. Və ümumiyyətlə elə bil ki, o insan özünü biraz daha belə bir ayrı tutur öz münasibətində, davranışında. Bəlkə də mən səhv eləyə bilərim, amma mən gördüm deyim. Ola bilər, yəni ki, insanlar artıq özünə elə bir iş qurub ki, onun etdiyi, mən hərdən deyirəm ki, İnsanlar onun etdiyi iş artıq o bir məktəb kimidir. Çünki insanlar bu günləri, çox insanlar bu sənətə yönəlir və Şəfəq də və onun studiyası da artıq bir neçə tələbələr yetişdirir. Ola bilər ki, bu günləri mən onun etdiyi saç düzümlərini etmirəm. Amma bu demək deyil ki, onun etdiyi iş pisdir. Zövqlər müxtəlifdir. Zövqlər müxtəlifdir. Onun etdiyi iş ağır və bir sənət işidir. Məsəl üçün, Ruxan da siz çox show business tədbirlərində görə bilməzsiniz. Çünki sadəcə onu Zülfiyyə Xanbabayeva və yaxud da Brilliant Adaşman tədbirlərində görə bilərsiniz. Amma Şafa artıq özünə bir ayrı, deyim də, balaca bir dünya qurub və o dünyanın içərisindədir və sosial şəbəkələr də maşallah olsun ki, artıq onun bütün o işləri bütün dünyanın o başında artıq müəllim kimi gedir o dərslərini. Qarşılıqlı olaraq elə bil stilist aləmi ilə bir-birinə məsafə qoyublar. Məsafə qoymaq, məsəl üçün biz ondan necə haradasa bir görəndə, yəni də salamlaşırıq, görüşürük. Səfət ümumiyyətlə sənlə getmir, ümumiyyətlə mən dedim. Bəlkə də. Amma gər razılaşaq ki, Azərbaycanda bu dəqiqə, günü bugün və son illərdə də Elnur Anar Ağakişiyev, Elnur Həsənov, Elnur Həsənov, Anar Ağakişiyev. Bəli. Paraleli var. Və hətta sosial şəbəkələrdə, bu yaxınlarda belə bir başlıq qoymuşdular ki, Elnur Həsənov makiyaj edir, Anar Ağakişiyev qrim. Elədir. Bu işi mən bilməyən bir adam olaraq biləndən soruşum. Tərzlər müxtəlifdir. Yox, tərz başqa şeydir. Elnur makiyaj eləyir, Anar qrim eləyir deyən insanlar var. Sən buna razısan. Mən bundan razı olmaq deyəndə ki, qrimlərin müxtəlif yönləri olur. Bəlkə də biz də qrim edirik, bəlkə də... Yaxşı, sən görürsən axı, Anarın işlərini görürsən, 100% o da sənin işlərini görür. Ən azı bir-birinizin işlərinizdən xəbər var. Bir stilist kimi, bir vizajist kimi Anarın işlərinə baxanda sən ona qrim deyirsən. İnsanlarda dəyişimlər olur. İndi hal-hazırda adını çəkdiyiniz stilist Anar sadəcə olaraq ölkədə sosial şəbəkələrdə o dəyişikliklər etdiyi üçün, o yanıq xanımın üzün etdiyi üçün təbii ki, o yanıq üzə qrim lazımdır. Onu bağlamaqdan ötürü böyük bir üzü bağlayıcı tonal kremlərdən istifadə edib. Yəqin, onu yazan insanlar da onu görüb qrim. Amma yəqin ki, çünki o da makyaj, qrim cürbəcür növlərdə olur. O artıq onun işidir deyə, onun texnikası deyə, mən onu tam dəqiqliyi ilə deyə bilmərəm. Sən biraz balaca başqa yönlər. Yox, mən başqa yönə yönəltmirəm. Bax, belə bir anlam var da, yəni bunu sən də bilirsən, hamı da bilir, mən də bilirəm ki, yəni Azərbaycanda iki öndə gedən olan stilist varsa, birinə Anardır, biri Elnurdur. Amma bunların gördükləri iş nə qədər fərqli olsa da belə... Tamamilə fərqli-fərqli işlər görür. Nə qədər fərqli olsa da belə, yenə də sizi necəsə belə də yanbayan, qarşı-qarşıya qoyur. Məsəl üçün, Anar rənglərdən istifadə etməyə xoşlayır, mən rəngləri çox sevmirəm. Mənim üçün nude-tonlar daha çox önəmlidir. Şəxsi münasibətləriniz necədir? Yoxdur. Yoxdur. Var idi axı elə bil. Var idi və artıq yoxdur. Səbəb?
Rəqabət yoxsa? Yox, rəqabət. Siz necədir? Mən insanlarla bayaqlarısı bir söz dedim. Hər kəs öz pulunu qazanır. İstəyir kim qabaqdadır, kim öndədir. Mən o şeylərə heç belə önəm verən adam deyiləm. Ləntə daşmanın bir sözü. Bir nömrə deyəndə mənim həmişə yadıma düşür, şeydir, bir nömrəli tramvay. Arada gəzən insanlar var ki, o mənim də yanıma gəlir, onun da yanına gedir. Və başlayır ortada bir dənə belə çömçədir. Bu təbii ki, show business. Və ortada bir çömçədir, düşüb şeydir, ortaya başlayır. Oradan ora, buradan bura, oradan ora, buradan bura. Və nəticədə də o çömçə dediyim insan var. O çömçə dediyim insan özü mən elə bir aranı vurdu və aranı vurandan sonra da həmin adamla öz araları dəydi və çox belə biabırçı şəkildə. Sizin sahənin adamıdır təbii ki, o da yəqin ki. Amma yox, makyaj stilistlərdən deyil, show business, müğənnilərdəndir. Müğənnilərdə bir adət var, sağ olsunlar. Və indi münasibətiniz yoxdur? Yox, yoxdur. Heç yoxdur. Uzun müddətdir. Yadımda deyil, çünki önəmli deyil sənə üçün. Belə bir anlam var da, deyirlər, əgər mən eşidirəmsə ki, Elnur mənim dalımca danışıb və ya Elnur eşidirsə ki, Samir mənim dalımca danışıb, telefon icad olunur. Yox, o zəhv vurdu, təbii ki, zəhv vurdu, danışıb. Sadəcə olaraq artıq, necə deyim? Deyilən deyilmişdir. Deyilən deyilmişdir, amma səhv məlumat idi. İnsanlar o qədər paxıldı ki, elə bildi ki, doğrudan da belə sözlər deyilir. Siz öz aranızda aydınlaşdırandan sonra? Yox, aydınlıq gətirmək, mən aydınlıq gətirsəm də qarşı tərəfə gəl bunu istəmirsə, doğrudan da mən beləyəmsə deyilsə, ona görə mənim üçün önəmli deyil. Mən artıq öz içimdə rahatım ki, mən kim barəsində nə danışıb, harada nə deyirəm. Mən onun işinə, əgər bu günləri sənin verilişində onun barəsində rahat danışıramsa... Deməli, mənim problemim yoxdur. Mənlə onun problemi... Mən tərəfdən o problemim yoxdur onunla. Onun problemi varsa, o artıq onun şəxsi işidir. Mən onu heç nə deyə bilmərəm. İşinə, sənətinə hörmətim var. Onda bunun hamısı gəlir, dayanır rəqabətə, qısqancılığa və nömrələnmək məsələsinə. Yəni deyirəm, nömrələnmək mənim üçün heç də önəmli deyil. Əsas odur ki, bu iş nə vaxtsa bitəcək. Bu iş nə vaxtsa bitəndə insan olaraq ətrafımız bizi sevsin. Sənin ətrafında olan tanınmışlardan danışaq, fərqi yoxdur, hansısa sahənin adamıdır. Hamısı sənə sırf sən olduğun üçün dostluq eləyir? Sırf mən olduğum üçün. Xarakterinə görə, sırf Elnurla dostluq eləyir? Məncə, hə. Bax, mənim hər gün oturduğum, durduğum insanlar, və yaxud da ki, elə ulduzlardan adımız çəkdiyi, bax, bayaqları sadaladığımız insanlar mənim mən olduğum üçün məndən oturub dururlar. Sözünə qüvvət, Elnurun ad günündə, yubileyində, 35 illiyində orada showbiznesin ağır artilleriyası oradaydı. Yəni, siz onları bir arada, mən axırıncı dəfə harada görmüşdüm, heç yadımda da deyildi. Sağ olsunlar. Hamısı biz öyrəşmişik, toydu, tədbirdi, gəldilər 5 dəqiqə, heç gəlməzlər. Gələndə də 5-10 dəqiqə oturdu, çıxdı, getdi. Əvvəldən gəldilər, sona qədər oturdular. Hər biri ifalar elədilər, durdu rəqs elədilər. Yəni, 5-6 saat, mən məsələn, Zülfəxan babayla, Brilliant Dadaşıvanı, nə bilim, Röyan düz işləri var idi, sonra təzmək gəldi. Allah ələdi, Sevdə Ələkbərzadə də hamısı əvvəldən axıra qədər, yəni ki, sağ olsunlar, gəlmişdilər və yəni də deyirəm, demək ki, mən nəsə bir insan olaraq ki, onlara nəsə təsir bağışlamışam ki, onlar da bu günləri mənə sahib gəlir. Mən sənin ətrafında o işlədiyin adamlara da baxıram. Bilməyəm, sən seçirsən bunu belə, yoxsa bu belə təsadüfən olur. Gəl azlaşaq ki, ölkədə ən qədər müğənni var. Nəzərə alsaq ki, hər bir şeydə sosial şəbəkədə reklam olunur, həm də böyük bir göstəricidir. Sosial şəbəkədə, nə bilməyə, 100 minlərlə, hətta milyondan o tərəfə izləyicisi olan elə ifaçılar var ki, sən onları da çox rahatçılıqla makyaj edə bilər. Amma sən eləmirsən, çünki onlar məsəl üçün insanların gözündə müəyyən bir var da Azərbaycanda kütlənin gözündə, o deyil. Samir, mən hər zaman reklamdan qaçmışam. Sosial şəbəkələrdə, o videolarda, o paylaşımlarda, onlarda. Mən deyək, sən bəxtlər dediniz, sən seçirsən, yox. Onlar mənə dəvət, müraciət edir. Hansı ki, işlədiyim insanlar. Təbii ki, müraciət etdiklərim də olur. Məsəl üçün, onlarla görüşmüşəm, danışmışam, iş birliklərimiz alınıb. Və mənim işlədiyim insanlar artıq mənim üçün bəsdir. Ölkənin əsas müğənniləri mənlə işlədiyinə görə, mən onlarla işlədiyinə görə. Bir nəfər qalıb. Yəqin, Aygün xanımın söhbət edir. Yəqin, nə vaxtsa onunla da işləyərik. Mənə çox maraqlıdır. İllərdir bu sahədəsən.
Ən əsas müğənniləri sən makiyaj edirsən, sən geyindirirsən, klipləri, konsertləri və s. və ilə axır. Sırf mən sənin indiyə qədər Aygün Kazımova makiyaj eləməmsən, işləməmsən. Heç amma birləşən prodüser işləmişəm. Hə, orada... Xeyr ola da prodüser işləmişəm. Xeyr ola da prodüser Röyə ilə sənin yaxın dostluğundurmu sənin Aygün Kazımova ilə işləməmək və maneçilik törədən? Demirəm, Röyə sənə deyir ki, bunu eləmə. Onu demirəm. Baxmayaraq ki, onlar qonşudurlar indi hal-hazırda. Ola bilər ki, sən düşünürsən ki, sən Röyə ilə o qədər sıx dostsan ki, Röyə da dostlarını o dərəcədə çox qısqanan adamdır ki, sən Aygün Kazımova ilə profesional, peşəkar iş birliyinə belə daxil olsan, pulunu aldın, işimi gördün, bu sənin işindir. Bu, Röyanı itirə bilərsin. Belə bir şey, bəxar dedin. Röya heç bir zaman mənim qabağımızda, yəni heç bir bu yox, sahədə və də işlədiyi insanların qabağında seçim qoymur. Təbii ki, dostluq başqadır, iş başqadır. İş başqa olduğu üçün də mən bilirəm ki, nə vaxtsa da müraciət olunsa və yaxud da ki, işləsək, heç o Röya deməz ki, niyə getdin, işlədin. Təbii ki, mən işləyib pulumu qazanıram. Ona görə də yəqin ki, nə vaxtsa müraciət oluna bilər. Sənin öz şəxsi düşüncənlə, sən istəyərsən, tutalım, Aygün Kazımova ilə də bir işbirliyin, bir layihən, bir konsertin, nəysə, olsun. Sən özün öz beynində götür-qoy eləyirsənmi ki, sabahları Aygün Kazımovadan mənə təklif gəlsə və mən getsəm, Röyanın da xasiyyətini və dostluq dərəcənizi nəzər alsa, Röya sabahları sənin hər hansısa bir inciklik küsur. Yox, elə bir şey olmaz. Elə bir şey, yəni Röya... Röya özü peşəkar, profesional adamdırsa, mən hətta yəni deyirəm, dostlar arasında hər zaman incikli olub və peşəkar insanlar heç bir zaman bu şeylərə yol verməz ki, ay, kimisi itirəb. Dostluğumuz başqadır, artıq bizim dostluğumuz, yəni ümumiyyətlə, mənim etdiyim dostluqlar o qədər sır bərkdir ki, bizim incikliyimiz də olanda bir-birimizə gəlib deyirik ki, filan şeyi düz eləməmsən, niyə eləməmsən? Aygün Kazımovanın səhnədəki obrazını bəyənirsən. Geyimlərini, saçını, makyajını. Həmişə mən belə bir söz deyirəm ki, insanlar var ki, insanlar var ki, bundan sonra nə etsə də, nə etməsə də, zamanında o qədər böyük işlər görüb ki, artıq onlar mənim üçün toxunulmazdır. O heç. Toxunulmazdır. Bu günləri mənim onu bəyənib və yaxud da bəyənməməyim. Yox, bir stilist olaraq, bir peşəkar baxış olaraq, məsəl üçün, hər bir işin mənəvi tərəfləri olduğu kimi bir riyaziyyat tərəfləri də var da. Yəni, bu paltarla, bu ayaqqabı, bu saçla, bu makyaj olubmu baxanda demsən ki, kəş ki, bu belə olmayıb? Təbii ki, mənim zövqümlə mən baxanda, tutaq ki, mən baxanda deyirəm ki, mən bunu belə eləyərdim, mən onu belə eləyərdim. Toxunulmaz insanlar var. Biz elə insanlar var ki, onların zövqünü müzakirə edə bilmərik. Biz onu öz aləmimizdə eləyə bilərik. Amma efirdə o müzakirələr, yəni bir balaca, yəni də deyirəm. Yəni Aygün Kazımova elə bir nöqtədə, elə bir mərhələdədir ki... Mərhələdədir ki, mənim üçün yəni, o insanlar arasında Zülfiyyə Xan Babayeva, Faiq Ağayev var zamanında. Yəni ki, bu adamlar 99-2000-ci illərdə və onlara daxildə Röyası, Brilliant Dadaşovası bu günləri çoxu deyə bilər ki, kimsə zövqsüz görsəni, kimsə, yəni onlar toxunulmazdır mənim üçün. Yəni də deyirəm, hansısa xırda detallar var ki, xırda detallar var ki, onu deyirəm ki, ayda, o hamımızda olur. Kəş ki, bu olmazdı, kəş ki, onu eləməzdi, kəş ki, belə şeylər olmazdı. Mən bunu bu formada geyindirərdim, ayda, bu köynək... Nə bilmi, mən Aygün Kazımovanı belə istəyirəm axı görmək. Yəni, bu detallar hamı da olur da. Amma durum, təqdim, ay, vay, vay, vay. İndi hal-hazırda İnstagramda açırsan, ancaq kommentlər, tak, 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 bu nədir, bir abırçılıqdır. İstəyirsən, sabahları başına çadıra da bağla, deyəcək ki, hər oyundan çıxdı, indi başını bağlayıb, indi bu şeydir. O pis fikir bildirənlər həmişə var. İnsanlara pis örnəkdir. Yəni, belə gülməli şeylər olacaq. Azərbaycanda elə bir ki, bu sahədə bir çox şey qarışıb. Məsəl üçün, saç yığana stilist deyirlər, sadəcə olaraq nə bilmək, burdan nəsə çəkənə stilist deyirlər. Ölkədə ki, stilist var. Hal-hazırda, indi hal-hazırda stilist var. Yəni, köhnələr demirəm, təbii ki, bizdən qabaq Siyama var idi, Fuad Gil vardı, Ruxa. Ölkədə əsas iki dənə stilist var, Anar Ağakişi və Elnur Həsənov. Bitti, mövzu bağlandı. Makiyaj eləyən vizajist. Saç rəngləyən, saç düzümü edən, saç kəsən koloristdir. Saç düzümləri eləyən saç ustasıdır. Amma makiyaj, saç, ümumiyyətlə,
geyim seçen insana, əgər geyimi kombinləyə bilən insan stilist adlanır. Bir də bunun üstünə artı, üstə gəl-gələndə saç və makyaj. Bu artıq sənin elə bir siz nədir? Hər bir şeyi sən eləyirsən, hazır bir şəkildə bir modeli yaradırsan. Sıfırdan yaradırsan. Sıfırdan yaradırsan. Stilist odur ki, stilist ancaq paltar işinə baxır. Modelyer başqadır. Modelyer ancaq çəkir eskizini, hazırlayır və nümayişində, moda nümayişində stilistləri dəvət eləyir. Dəvət eləyir və onun ayaqqablarını, kombinləri yaradır və pozuma lookları göndərir. Və geyimlə məşğul olan insanlar stilist deyirlər. Bir də bunun üstünə gəlir saç və makyaj. Necə ki, ya bir dedim, ölkədə indi hal-hazırda iki stilist var və salam. İki stilist var ölkədə, biləsiz Anar Ağakişi və Elnur Əsənov. Bunu da şəxsən birinci ağızdan eşitdik. Bəylərlə də işləmirsən, ən çox Zamiqlə. İndi də dostsuz, amma işləmirsiniz peşəkar olaraq. Və biz Azərbaycan, mən indiyə qədər ondan böyük iş, yəni konsert layihəsi görməmişəm hələ ki. Doğma diyar turne. Yox, niyə ki, konsertlər eləyib, Zamiq də var şeydir. Yaşıl teatrda iki konsertini eləyib. Maştabına görə biz bütün Azərbaycanı addım-addım gəzmişik. Aha, ondan böyük deyirsən, eləyən olmur. Ondan böyük. O maştabdan, o çəkidən, yəni biz 17-18 rayonu gəzmişik bir yerdə. Yəni, orada mən görürdüm Elnur səhnədən öncə bir Zamiqə də qrimdə eləyirdi Zamiqin saçını. Sən bəyləri geyindirirsən ümumiyyətlə? Əslində, təbii ki, bunu əgər örgənliriksə, bu geyimləri eləyirsə, sadəcə ancaq mənə Zamiqlə çalışmaq daha rahatdır. Rahat. Başqa mı bəy ifaçılar müraciət eləyibsə? Müraciət eləsə də çalışıram müraciətlərini qəbul etməyə. Vaxt yoxdur, yoxsa istəmirsən? Yox, vaxt yoxdur, istəmirəm. Çünki mənə elə gəlir ki, səhnədə olan insan biraz risk almalıdır. Mən bu günlər stilistəm. Hansısa bir təqdimatı tədbirə gedəndə çalışıram ki, bir balaca fərqli geyinəm. Kim nə yazacaq, kim nə danışacaq, kim nə eləyirsə eləsin, bu mənim üçün maraqlı deyil. Əgər mən bu işin, əgər bu işdə önəmli yerlərdən birindəyəmsə və mən çalışmalıyam insanları baxışlarını üstümə cəlb eləyəm. Zamiq də o müğənnilərdəndir ki, kişi müğənnilərdəndir ki, səhnədə hər zaman yeniliklər eləyib geyim tərzi və stili ilə. Və mənim üçün ölkədə əsas zövqlü müğənnilərdən elə biri odur. Elə biz yanadır mənə elə gəlir ki. Məsəl üçün, mən rəhim-rəhimliyini həmişə demişəm ki, yəni rəhim-rəhimli səhnədə riski sevən insandır. İstədiyi kimi, təbii ki, insan kənarda kompleksləri var, bunu edəndə kompleks eləyir, amma bunu edir. Əsası odur ki, cəsarəti çatır. Kim nə danışırsa, bu artıq o danışanın öz şəxsi işidir. Məni yenə də o formada qəbul edir. Deyirlər, niyə bu günləri filan kəs qabaqdadır? İnsan həm iş görür, həm risk edir. Hamısı o tam şəkildə olmalıdır. Tam şəkildə olmalıdır. Bax, bayaqları saydığımız, sadaladıqlarımız insanların hamısı risk edəyə də gəliblər səhnədə və bu günləri öz yerlərini tutublar. Aygün Kazımovası. Gör, nə qədər iddialı kliplər çəkdiriblər, nə qədər iddialı geyimlər eləyib, nə qədər konsertlər eləyib. Faiq Ağayeva. Zamanında heç kəs saçını boyayamayanda, saqqal belə saxlamayanda Faiq Ağayev rəngli pencəklər, parıltılı pencəklər geyinib. Zülfiyyə Xanbabayeva. Nələr eləyib, yəni geyimləri ilə tamamilə dəyişdirib, insanları fərqli yerlərə gətirib. Röyası, Zamiqi, Brilliant Dadaşvası. Yəni ki, onlar zamanında elə bir şeylər eləyib və risk alıblar. Mətanət İskəndərli. Sevirəm o xanımı mən. Nasperi Dostəliyev. Və o qəbildən olan bir-iki ifaçılar var ki, hansı ki, onlar da uzun illərdir, səhnədədirlər. Onların da öz tərzi var. Qoy, mən sənə bir sözəm. Mən o tarixdə çıxam, mən ümumiyyətlə bütün hər kəsə dinləyən adamam da. Yəni ki, istəyir kim olursa, işlədiyim müğənnilər və yaxud da ki, olmayan müğənnilər. Əgər qulağıma zövqlü musiqilər, yəni ki, qulağa asa bilirəmsə, mənim üçün maraqlıdır, görüm Mətanət İskəndərlini oxuyur, Nasperi Dostəliyevini oxuyur. Özü Mətanət İskəndərlinin bir dənə də pismanısı yoxdur. O dönəmdə çıxan müğənnilər var idi, 96-97-ci illərdə çıxan müğənnilər arasında. Yenə də öndə qalan müğənnilər Mətanət və Nasperi Dostəliyev oldu. Stil barəsində desin. Stil barəsində deyim. Mən Mətanət İskəndərlini keçən dəfə də görüşəndə dedim ki, mən istəyirəm ki, siz axtarma məni.
dönəminə istəyirəm qayıtsın Mətan İskəndərli. İndiki Mətan İskəndərli məncə başqa artıq bazara çalışan, bir səhni üçün çalışan Mətan İskəndərli deyil. Nasibəli Dostəliyeva zamanında ən gözəl mahnıları, ən gözəl yeniləri, ən qəşəng konsertləri verib. Ola bilər ki, amma mən onun tərzini bir balaca dəyişməyini istəyirəm. Çox dəyişməyini istəyirəm. Mən onun oxumağına, sənətinə heç bir sözüm, heç bir şey deyə bilmərəm. Amma dəyişilməyini istəyirəm. Mən artıq o saçlardan, uzun saçlardan və elə paltarlar var ki, o paltarlarla saçlar yığılmalıydı. Bir dönəm digər stilistlərindən işlədi. Məsəl üçün, Anar Ağakişevdən, mən çəkinmirəm Ad Şəhmətdən, Anar Ağakişevdən çalışanda bir balaca fərqliliklər hiss olundu və yenidən yenə də, məsəl üçün, elə geyimlər geyinir ki, orada saçlar yığılmalıdır. Mən baxıram, şəkilə deyirəm ki, bu saç yığılmalıdır, niyə açıq qoymuşsunuz? Yəni, ona görə dəyişilməlidir. Bir açıqlama oxudum, Nura Surinin açıqlamasını ki, Azərbaycanda geyimdə özümə rəqib tanımıram ifaçılar arasında, xanımlardan söhbət gedir, təbii ki. Ən zövqlü mənə... Ölkədə indi hal-hazırda ən zövqlü müğənni Röyadır. Bunu məndən başqa Respublikan Xalqası Zülfiyyə Xanbabayeva da həmişə deyil. Yəni, zamanında təbii ki, elə bir adicə, necə deyim, ağ bir tişört giyini və yaxud da qara bir şalvar giyini, onu da zövqlü təqdim eləmək lazımdır. Ona görə də rəqib tanımıram söhbəti yoxdur. Zamanında işlədiyin çox yaxın olduğun, indi amma münasibətinin olmadığı müğənni var. Hansı ki, sən onu tamamilə silmişsən və heç vaxtda münasibətlərin bərpa olunmaz. Yadıma gəlmir. Günay İbrahim. Yadıma gəlmir. Bir neçə il bundan qabaq olub. Sənin onun ilə sıx dostluğun, sənin onun tərzində, onun geyimində, saçında, makyajında onunla bir yerdə işləyib, ona gördüyün işlər var, bir yerdə çalışdığınız vaxtlar var. Amma qətiyyən, ümumiyyətlə sizin hal-hazırda heç bir münasibətiniz bir neçə illik yoxdur. Və bu sənin yadından çıxıb. Kölgə kimi xatırlaya bilərəm, ona görə də bu barədə başlayıb, ümumiyyətlə danışmaq istəyirəm. Sənin yadından çıxmaq, bəzi adamlar var ki, deyir ki, mən insanla münasibətim dalaşıram, tutalım. Yadından çıxır, sabah görüş, üzbəüz gələndə o dərəcədə yadından çıxır ki, görüşə. Amma bir də var ki, ümumiyyətlə insanı atırsan, unudursan, səndə ikincisidir, deyəsən. Əgər danışmaq istəmirəmsə, demək. Anladım. Sənin tələbələrin var? Artıq üçüncüsünü hazırlamışam, artıq mənim ilk məkanımda çalışır. Etaj by Elnur Həsənov. Etaj by Elnur Həsənov və hal-hazırda o da mənim tələbəm artıq Respublikanın xalq artisti Röya xanımı bəzidir. Yeni çıxanlardan, sizdən sonra çıxanlardan işini, peşəsini, əl işini bəyəndiklərin var? Ola bilər məndən sonra çıxanlardan bəyəndiklərim var, amma mənim yadımda mən bir balaca bu sferadan ancaq bir siz hansı dönəmi xatırlayıram ustalardan, 2000-ci illəri. Bilmirəm, bəlkə ya mənim o dönəmimdə mən təzə-təzə cəhd edirdim, həvəsliydim bu işə başlamağa. Ona görə mən tanıdığım dönəmlərdə Ruxa var idi, Zahid var idi, Fuad var idi. Yəni, salonda çalışan saç ustaları, makyaj ustaları Anar Məlikdir, Şəfəqdir, sonra kimlər var idi, Anardır. Digər, yəni tanıdıqlarım bunlardır. Nərmin İbrahimovadır. Yəni bunları, yəni keçmişdə o dövrünə xatırlarımsa, amma bundan sonra gələnləri bəlkə də yadımda qalmır kimlərdir. Məsələn, çünki gəl ki, mən filan kəsdə makyaj olunmuşam. Deyirəm ki, o harda işləyir, kimdir? Çoxunu tanımıram. Tanıdıqlarım yəni, bax deyir, saydığım insanlar, bir də yenilərdən Sevanna var. O da ki, bizim dostlarımızdan, ortaq dostlarımız olduğuna görə tanıyıram. Yəni, şəxsi münasibətləriniz var. Yəni, belə tanımırsan, avtomatik olaraq da işlərindən xəbərin yoxdur. Xəbərim yoxdur. Bir qabağım o qədər İnstagramda makyajlar çıxır, arada baxıram ki, ay Allah, ay Allah, ay Allah. Siz nə işləyirsiniz? Niyə belə bir abırçılıq? Təbii ki, müraciət eləyənlər ən çox da gəlinlərdir. Və Elnur ölkədə elə bir ailələrin, elə bir insanların toy günündə onların evladlarını, özlərinin bəzirlər ki,
Hətta elə olur ki, toy gedə-gedə Nur gəlir, onun saçına dəyişir, makyajına həzdənlən əl gəzdirir. Bir neçə dəfə toy da qarşılar. Bir də görürüm, toyun ordası da Elnur girib. Sən burada neyirsən? Bəs müəyyən saatdan sonra müəyyən bir ab-hava yolunu dəyişməli. Artıq belə bir dəf halını alıb, artıq bütün dünyada belə dəf halını alıb. Gəlinlər ki, paltar geyinlərinə görə və biz də çalışırıq onlara o xidməti eləyə, saçlarını dəyişək. Bax, Elnur, o insanlar var da, kütlə var o insanlar var ki, onların da sənə müraciət eləməsi təsadüfü deyil. Deyirlər ki, elə insanların, elə ailələrin, evladları ilə işləmək, yeri gələndə ulduzlarla işləməkdən daha çətindir. Ay, sami. Bir siz necədir? Əgər insan düzgün işini görürsə, onun istədiyini eləyirsə, yəni ki, mən insanlar gələndə mən bunu bilmirəm, bu hansı ailədən gəlib, necə gəlib. Mən 5 ildən sonra bilirəm ki, ay da bu filan ailənin, filan evladı. Yəni ki, mənim üçün, yəni deyirəm, insanları ailələrə və övladlar, kimin övladı olduğuna görə təbəqələrə bilmirəm. Gəlir, elə adam var ki, gəlir, oturur, saatlə gözləyir, ya da bilmirəm kimdir və yenə də qayıdır, gəlir. Və mən elə bir dönəmdə başlamışam ki, çalışma, o dönəmdə sosial şəbəkə yox idi və mən insanların, o necə deyim, o vaxtı məktubu güərçinlə göndərirdilər. Bax, o dönəmin elə bir makyaj ustalarından olmuşam ki, sosial Facebook var idi, bir də adına Klasnik var idi bizim dönəmdə, orada da reklam işləri görmürdü və birini edirdim. Biri rəfiqəsinə deyirdi, rəfiqəsinin anasına deyirdi və oradan müştəri yığmağa başlamışıq. Müştərilərdən biri idi, deyəsən qardaşının toyudu. Özdə tanıdığım adamın nəsə rəfiqəsi idi, belə bir şey idi. Həmən gündə çox az bir müştərim var idi, dedim, əşi iki nəfərdir, tutaq ki, üç nəfərdir də. Bunları saat 4-də qədər çatdıracam və müştərini elə bir bu olmalı idi saat 2-də evdə, mən bunu 3-də şeylədim. Makyaja və mən bunu makyaj eləyəndən, saçını eləyəndən sonra və mən bunu qapıya qədər yola saldım, onun pencəyini tutdum, yəni burada nə var ki, yəni bir xanıma sən qulluq edirsən. Xanım sonra zəng vurub rəfiqəsinə deyib ki, çox əsəbi idim də, başa sən elinərə ki, mən 2-də olmalı idim, 3-də çıxdım oradan, amma o adama elə bir qulluq elədi, elə mənə belə qarşıladı ki, və mən gələn dəfə mütləq yenə də onun yanına gələcəm. Yəni ki, bu mütləq şəkildədir ki, yəni müştəriyə sən hər tərəfli ona qulluq eləyəsən. Niyə evlənmirsən? Ayda. Samir, sən niyə evlənmirsən? Sən məndən böyüksən. Nə fərqi var ki, bir bayram. O böyük bir şey həll eləyir əslində. Yəni, mən bilirəm ki, bu sualı sırf evdəkilərin üçün verirəm mən. Ayda, Samir, bilsən niyə? Mən biraz, mən deyirəm, axı, sən bəxla dedim ki, mən hər şey planlı şəkildə elə bil. Yəni, planlarında nə zamandı o zaman? Məncə, qismətim önümə çıxan kimi həmən dəqiqə bir ki, evlənəcəm. Hələ ki, o qisməti gözləyirəm. Yəni ki, bir il deyək. Bir il. Hal-hazırda bu sahə ilə məşğul olan, bu işlə məşğul olan, olmaq istəyən insan, İnsanlara nə demək istəyir, nə məsləhət vermək istəyir? Məsləhətim odur ki, hər şey pul deyil. Zaman elə bir zamandır ki, hər zaman çalışmalısan üstündə. Çalışmadın, zamanı boş bıraxdınsa kimsə gələcək sənin yerinə. Yeni başlayan insanlara onu demək istəyirəm ki, o an fikirləşməyin ki, ayda mən Elnuru keçməliyəm. Nəticədə odur ki, sən işi bir gözəl eləməlisən. İstəyir ucuzdur, istəyir bahalı. Bu qədər bahalı kosmetika ilə işləyən insanlar var ki, ortaya bir şey çıxarda bilmirlər. İşinizi sevin və hər şey pul deyil. İşinizi sevsəz, pul da gələcək, şöhrət də gələcək, hamısı gələcək. Hamısı növbə ilə gələcək. Verilişin bu anında, bu məqamında bizim verilişin bir qaydası var. Sən bütün digər qonaqlar kimi mənə bir sual verməlisən. Sən bir müddət dedik ki, televiziyalardan uzaqlaşmışdın, niyə qalmış? Niyə uzaqlaşmışdım? Televiziyalardan bir 3 ilə yaxın uzaq oldum. Səbəbi də o idi ki, mən heç kimin qeyb qapısını döymürdüm, heç kimdən heç nə xahiş eləmirdim və heç kimə də zəng vurmurdum kanallardan biri. Apardım, hazır veriliş, elə bu verilişi təqdim elədim. Təbii ki, başı çıxmayan bir adam idi və orada kanalda vəzifəsi olsa da belə, başı çıxmayan adam idi. Baxdı, belə yarı rus, yarı Azərbaycan dilində qlamur. Yarı Rusiya, yarı Azərbaycan dilində bilirsiniz, bizim elə belə ehtiyacımız yoxdur. Mən də çıxdım, gəldim, məndən xahiş eləmişdilər, mən ora getmişdim.
Bir aydan sonra gördüm ki, eyni verilişi kanalda gedir. Heç bir reaksiya vermədim, gəldim və qismət belə alındı, rəhim dəvət elədi, biz də gəldik iş birliyinə başladı. Belə alındı, belə oldu. Bugünə də şükür, əsas odur, istədiyim işi görürəm. Əsas ki, televiziyada hər zaman ol və sənin kimi aparıcılar efildə olsa yaxşıdır. Elnur həqiqətən də Azərbaycanda ən önəmli stilist qoydum kənara. Elnur həqiqətən də yaxşı dostdur. Elnura işinin nə qədər çox olmasına baxmayaraq, nə vaxt zəif vurursansə, kimə lazımdırsa onu yüksək səviyyədə peşəkarcasına qulluq eləyir. Elnur heç vaxt təmənna güdmür, Elnur heç vaxt pul dalınca qaçmayıb. Bunu özü dedi deyənə mən demirəm. Hər halda bir 15 ildə Elnurla tanıyıram və Elnurla biz yol çıxmışıq, ölkəni gəzmişik biz addım-addım. Bilirəm nədir, nə deyil. Elnur çox sağ ol. Gəldin, gözlədiyimiz bütün hər bir şey oldu və mən fikirləşirəm. Artıq başlıqlar var hər tərəfdə. Mənim üçün olmasa da saytlarda yəqin ki olacaq. Mən düşünürəm ki, Azərbaycana bu dəqiqə bizim sahəyə lazım olan ən önəmli şeylərdən biri də zövqdür. Ən önəmli şeylərdən biri də stildir. Onu da düzgün yönləndirən təəssüf ki, az adamlar var, yox dərəcəsindədir. Ona görə də bunu biraz dəyişməkdə sən və bir-iki nəfər var, onların rolu çox böyükdür. Təşəkkür edirəm o MusTV-yə. MTV-yə. MusTV-yə. O vaxtdan qalıb. MTV-yə təşəkkürümü bildirirəm. Gözəl verilişi qəbul edib. Oradan da mən hər zaman izləyirəm. Və təşəkkür edirəm. Davamlı olsun. Hörmətli tamaşaçılar, söhbətsiz MTV Azərbaycanda bu həftəlikdə öz işini yekunlaşdırıq. Əminəm ki, zövq aldınız, əminəm ki, ürəyinizcə oldu və gələn həftə yenə də sevdiyiniz, görmək istədiyiniz və hörmət bəslədiyiniz növbəti qonağımızla sizin qarşınızda olacaq. Hələ ki, gecəniz xeyir olsun.